Kibel Parfüm, aviasiyasına qıdağız və Alşah Hatütünlərinin baş sponsorluğu ilə sürpriz serialı başladı. Sponsor Moby Home və Patricia Nail School. Evdə, yenə bu evdə, yenə bir yerdə yığışdıq biz. Gəldik, qonaq tək üstlük, uşaq tək sonda barışdıq biz. Biri satacaqdı, biri olacaqdı, sən olacaqdı, mənim olacaqdı. Sonunda bilməm kimə qalacaqdı, sürpriz dolu biri. Biri gələcəkdi, biri gedəcəkdi, gələnlər hər şey göz görəcəkdi. Bəs nə vaxta kimi davam edəcəkdi, sürpriz dolu biri, sürpriz dolu biri. Deməli, indi sən çıxırsan çölə, içəri müştəri gələn kimi mən başlayıram danışmağa, müştəri ətri vuran kimi girirsən içəri, deyirsən ki, bəh, nə qəşəy ətirdi. Güya, məni tanımırsan da, yaxşı, tam, çıx çölə, müştəri gəl, çıx. Xoş gəlmişsiniz Kibel Parfümə. İlk öncə onu qeyd edim ki, bizdə 50 mg ətirlər 14 manatdır, amma ikisinə alsanız 28 manat yox, cəmi 24 manat ödəyəcəksiniz. Bir şey də əlavə edim ki, Kibel Parfümün bir çox rayonlarda filialları var, yəni oralara da baş seçə bilərsiniz. Buyurun. Mənə qalıcı ətir lazımdır. Onsuz da Kibel Parfümün ətirləri qalıcıdır. Məsəl üçün, siz bu ətiri vursanız, şəhərə çıxan kimi sizi kim görsə deyəcək, nə gözəl ətirdi, inanın mənə. Götürün bir dənə bunu, vurun. Hə, gözlə yığacaq, gözlə. Bəh, nə gözəl ətri gəlir. Bu ətri deyəsən sizdən gəlir. Mən ətri vurmuşum axı. Dəli, siz ətri vurmamısınız, bu insan belə valeh olur. Görün, siz o ətri vursanız o neyin yer? Keçinər, ətrin yerini. Sənə deməmişdim, bu şəhərdə mənə heç kim pul fırladamaz. Davay, heç gün sənə vaxt verəm, tez ol. Yavuş, şoke. Sən nə deyirsən, hə? Deyirəm, yəni, şokdayıq da, müəllim. Çox sağ olun ki, canımızı qutardı, heç gözləmirdik. Bu əclafın onsuz da mənə borcu var. Neçə vaxt axtarım bunu, axır gəldim, yaxşı ki, burada tapdım. Sizdən nə istəyir, bu? Bədbəxt kasıb insanlarsa, düşüb dalbızsan. Nə? Kasıb? Üzr istəyirəm, müəllim. Bu evin 1 milyon qiyməti var. Bu yaxınlarda gələcəklər şirkətlər adı. 1 milyon? Mən də üzr istəyirəm, müəllim. Səhəlir də, ağzını danışığı bilmək. Kim neyə bu evə 1 milyon manat pul verər? Bir dənə şirkətlə turlana gəlib, heç mən şey də məlum deyil, hansı şirkət verər, sizə 1 milyon pul verəm. Yox, 5 milyon. Heç bu evin sənəd də yoxdur. Sənəd zat boş şeylər də yoluna qoyarıq. Beset qavuz da var, hə? Dirəm, bəlkə gedək bir dənə çay-çay orada, söhbət eləyərik. Daha gəlib sizdən, keçin. Gəl görüm. Sevdəyirəm. Sən ol, deyirəm, bu evi əlimizdən alsa səni təpələyəcək. Neyim, ağzımdan çıxdı. Ucuz da ağzından çıxdı, başqalardan çıxdı, gəl. Evə qonaq gəlib, bir əyin başım dəyişimdə. Şahın, eşdirsən, Mayka. Mən sənət adamıyam, bilirəm. Belə adamlar sənətə sözə qiymət verən olayır. Eşdim, bir kağız oxu, bəlkə sən də tartıq qavağa çəkdən, ha? Tardan? Başın haqqı. Alo. Kəssiz qulağını. Ağıllanmır. Barmağını da kəsin ağıllancı. Nə var?
müəllim, üzr istəyirəm. Siz deyəsən kəsir işinə baxırsınız. Ay, yox, dünən bir dənə məclisdəyəm. Bu qəndi mənim zakazımı axıra kimi oxumadı. Onu cəzalandırıram. Sən nə işinə məşğulsun? Ben bərbər. Bərbər? Bəli, bərbər. Müğənnilərdə zəhləm gedir. Ən zəhləm getdiyim peşədir müğənni peşəsi. Yo, mən sevirəm müğənniləri. Sevirsiniz? Əslində, mənim də səsim var. Çıxışlarım olub. Sadəcə olaraq, bir sənətimlə bağlı olaraq, yəni, oxuya bilmirəm. Bir kağız oxu görüm. Sən uzaqlardasan yenə, çox ehtiyacım var sən. Geri dönərsən mi mənə bəllalım? Ne? Sənsiz yarım sən oxuma. Perişandı. Sanki yoksan ne zaman? Demedim oxuma. Ya sensiz can alam. Yaxşı, yaxşı, yaxşı. Yaxşıdır, yaxşı. Boy aybala, səhərdən belə baxıram. Səni rəhmətli daimi oxşadıram. Torpağı sanı yaşa. Gəl bir səni öpüm nənə kimi. Nənən qurban sənə. Hə, yaxşı, bəsdir, bəsdir. Konsert açmayayım burada. 2-3 günə gələm evin məsələsini həll eləyək. Satar çıxsın, geçsin. Hə, sataq geçsin nədir? Yəni, gələn gedən deyir bu evi satağı ilə bir burada nə? Sən öldürəmiş, bir həftə döl gəlmiş. Bura gündə bir dənə sürprizlə rastlaşırıq, maşallah. Ay oğlum, əsəbləşmə. Hələ yaxşı canınız qutardı, o ev almaq istəyən 3 nəfərdən getdilər. Ay, nənə canımız qutardı, sən qorx ki, o bizə evi satdırmasın. Kimində silahı da vardı özdə. Heç nə eləyə bilməzdən. Silah problem deyil, indi silahla qorxutma bizi. Harda Moskva kurort? Mamam geldi! Sevdirik, sevdirik. Necəsin ay mama, qarxmışsın mı sən üçün? Nəyiz gəlmişsən? Necə olacam ay kızım? Atoluq xəsiyyətən bilmirsən? Adam kimi istirahat eləməyə də qoymadı bizi. Sən nə inirsən burada? Ay, özün söhbətdir. Nə olur? Gidə danışaq. Gidə danışaq. Nəsə olub bəyəm? Danışaq. Anama qurban olum. Canım anam mənim. Xoş gəlirsin. Sağ ol. Necəsən ay anam? Özümü pis eləyirdim. İstədim səni yığım. Xanada dedi ki, istirahətə gediblər. Ona görə yığdım balalarımı. Yaşlı adamım da. Dedim, başıma bir iş filan gələr. Allah eləməsin. Allah eləməsin sənə bir şey olsun. Nə danışırsan? Olar da olur, day bala, deyim ki. Biz də getmişdi istirahətə. 5 gün qaldı. Eyyuba zəng gəldi ki, çıx gəl şəhərə. O getdi işə, mən də gəldim səni görməyə. Yaxşı elə. Kürəkən, sən necəsən? Ondan sonra danışarıq da. Danışarıq da, nə olar? Yaxşı, uzaq yol gəlibsən. Dur gedək, çay et, çörək et, dincə. Dur gedək, dur gedək, ana, dur gedək, balam, gedək. Ay, Rəsul, bir dənə bura gəl, sənə işim var, oğlum. Mama, sən dur, gel, Rəsulunla danışacaq. Dur, dur, mama. Ay, canay, bir beşdirəm. Rəsul, oğlum, səhərdən baxıram, bu nə qaşqabaqda tökmüsən? Hələ çöldə dediyin sözü demirəm. Nəsə olur, de ürəyində qalmasın. Nəsə olub deyəndə ki, belə bir çıxmasın. Mən 3 ildir ki, Azərbaycan Respublikasının Ailə Qanunvericiliyi Məcəlləsinin hər bir bəndinə əməl eləyərək sənin rızından evlilik həyatı yaşayıram, düzdür mü? Aha, aha. 3 ildir. Amma bu 3 ildə mənim həyatımda heç nə dəyişməyib. Abala, nə dəyişməlidir sənin həyatında? Bu dəyişmək deyəndə ki, yəni, ən azından belə bir çıxmasın, biraz imkanım artmalıdır, yəni söz gəlişi deyirəm, yəni biraz güngüz aran görməliyəm, dövranım dəşəkləməlidir, amma nə bilməyiz, küsürəm, həyatdan küsürəm. Bu 3 ildə bir dəfə olsun sənin atanla anadın üzünü görməmişik. Atan keçən il Novruzda zəng elədi, mənimlə danışdı. Sonra dedi ki, ala Rəsulun anası ilə danış. Konturu qutardı, zəng vurmadı. Mənim də başım qarışdı, mən də zəng vurmadım. İndi bu ailə məsələlərini qatmayaq da bura. İndi zəhv vurmayır insandır da, yəqin kontrolu yoxdur, belə bir çıxmasın. Mən də bir övlad olaraq mən ona pul göndərirəm, düzdürmü? Mənim borcumdur. Daha belə bir çıxmasın, sizin nəsil mənə köməkliyə eləməyəndən sonra mən nətər öz nəsilmə köməkliyə eləyim.
kişi kimi danışaq da. Abala, qatmayaq deyəndə mənim oğlanlarım Moskvadan sənə maşın göndərdi. Yoldaşım yazıq ipotekaya girdi, sənə ev aldı. Özün də 3 ildir deyirsən ki, bu il patladacağam, bu il patladacağam. Hanı bəs? Partladacağım deyəndə mən də çalışıram ki, nəsə bir iş görüm da. İndi yəni burada mənim başıma qalxmayın da. İndi düzdür, övladlarınız Moskvadan maşın göndərib, sağ olsunlar. Yoldaşınız qaynatamdır, hörmətim var. İpotekaya girib ev alıb, sağ olsun. Amma yenə deyirəm, yəni o da öləmi, yəni istədiyim kimi yaşaya bilmirəm. Cəmiyyət də evlilik yaşayır, cəmiyyət də ailə əldə. Yəni o da elə. Yəni mən istəmirəm nəyisə belə yoxluğunu çəkim. Yəni ona görə bilmirəm da nə edeyim. Bəs atan elçi gələndə qızıma deyirdi ki, ay oğlumun belə evi var, belə maşını var, belə işi var. Nə oldu bəs bunlar? Mənim daha sizə sözüm yoxdur. Yo, nə sözün olacaq? De, ürəyində qalmasın. De sözünü. Yo, yo, onu demirəm. Yəni deyirəm hər şey düz deyirsiz də mənim sözüm yoxdur. Kim bir variant fikirləşim gərək görüm. Həddət var. Get fikirləş. Get onda fikirləş. Tanım. Çox tanıdım həddəti deyirsiz. Gedim söhbətə mən qayıdacağam. Get, get. Ay Şamil, ay bir tez soyuqlar kimi nə fıranırsan, bir gel otursan bura, dərdin gidiyor görüm aya. Nə olur bu ayda? Hə. İndi sən mənim xalam oğlusan da, düzdür. Düzdür. Biz dalaşırıq, qırışırıq, amma dərdimi deyəcək bir dənə sənsən də, bu da mən. Deməli, istedad var, yəni hər şeydən başım çıxır, savad var. Amma gəl ki, qabağa gedəm bu. Niyə? Niyə? Pul yox, ona görə. Hə, bildim, pul yox. Bir kişi çıxmır ki, deyir, desin ki, gələ bu 40-50 mini get xəştə. Ay, sənin nəyinə versinlər o 40-50 mini? Bir qız da görsən, bir saçın sarı göl, yıqsa etəyin də yoxdur. Nəyinə versinlər ay 50 mini sənin? İnanırsan, mən özüm də fikirləşirəm, arada bir cırıq şalvar geyinim, bir nə bilim, dodoq qoydurum, bir saç uzatdırım. Amma mən cəhənnəm, sazdan utanıram. Bilsəm, çıxam alt sinə çıxıram, xalq arasına çıxıram, nə üzümə baxmazlar mənə, ona görə. Deyirəm ki, bu ev satılsaydı, bu şirkət pul versəydi 200-300 min adama da, yəni mən də gedərdim, özümə klip çəkdirərdim, musiqi yazdırardım. Hə, amma yox, o pulu nənə bir nəfərə versə, bax, onunla nəslimizdə qırğın düşəcək, düzdür mü Ayqa? Yox da, ayma, mən bu sözü rəsva deyə bilmərəm. Ay qızım, sən demirsən, bəs kim deyəcək? Həyat yoldaşındır da, desən dünya dağlar. Dağlar mı, amma dağlar, deyə bilmərəm deyirəm mən sənə. Onsuz da neçə gündür iki qardaşlarım, belə qardaşların elə necə deyim axı? Üzr istəyirəm, çox üzr istəyirəm ana-bala söhbətinizə müdaxilə elərim, amma təsadüfən belə qonaq müsafiri oldum ki, siz burada əməlli başlı mənim adımı çəkirsiniz. Əzə, sənə bir şey demək istəyirəm. De. Amma bilmirəm necə deyim. Ürəyin nə təsir elə dedir? Elə bil ki, mənim qardaşım yoxdur Nimət. Aha. Moskvadakı. Hə, Nimət. Malları yanıb. Abi, elə həyacanla dedin ki, elə bilim nəcə bir ölüm itim olur ya. Malları yanıb ya, heç bir şey Allah kimi. Malları yanıb. Nədə malları yanıb? Elə bil ki, malları yanıb. Az bildim də malları yanıb, mən də yanıram axı. Bildi də malları yanıb, bunu qoyduq qırağa, sonra. Qardaşım deyir ki, Rəsulə aldığım maşını göndərsin Moskvaya. Hə. Mən aldım maşını. Qardaşı, niyə göndərim Moskvaya? Hə. Hatta bunu mənim əlimdən alırdısa, bunu nə mənə verirdi ki? Mən şübhələnmişdim. Əsəbimdən gülürəm, patlayıram. Mən üçümüzün canı deyirəm, bir sənə də şübhələnmişdim. O ki, toyumuzun səhərçi günü maşın göndərdi Moskvadan. Götürüb sonra məzəyəm burada, ya Rəsul maşın göndərmişəm, amma adına keçirməyəm, maşın qapıda yaxşı şeydir, dar gündə lazım olar. Əzən demə bu, elə bu, özünü dar gündə istəyirmiş da bunu. Oğlum, qurban olum sənə, o maşını göndər. Özün işləyərsən, halal zəhmətinlə alarsan. Ya da ki, oğlum yenə də əlinə pul düşər, bir dənə maşın alıb göndərər sənin üçün. Yəni, belə o birinci dediyiniz variant yox, o halal zəhmət adamı maşın bıraxaq da. Barışaq da bundan. Amma o ikinci tema yaxşıdır. Nə vaxtsa, hə, problem yoxdur. Yəni gözləmək olar. Nə vaxtsa əlinə imkan düşər, yenə bir maşın göndərər, heç nəyib yox. Onda mən aparım maşını. Qurban olum sənə. Bir də onun sənətçinə dişini demişdi, mənim başım çıxmır. Taksiyə min, get onu da düzəl, maşını da ver. Taksilər də yaman. Məndə xırda pul var, heç narahat olma, verərəm sənə. Heç bir şey.
yaxşı da bunu. Qardaş, bir dənə gözlə, zəhmət olmaz. Alo, az bir götür da bu mərəti, 2 saatdır yığıram. Yaxşı bir qulaq as. Sənin bu neymətsiz qardaşın Fuada deyir ki, o Rəsulun qolundakı saatı da mən göndərmişəm Moskvadan, onu da ver. Asada görə yanmıram, qadan alaram. Mən indi yadıma düşür ki, əynimə geyindiyim şallar da sənin qardaşın Moskvadan göndərmişdi toyumuzdan bir həftə sonra. Sən bir də qulaq as, sən öl deyirəm. Birdən qayıdar mənə deyək ki, şalvarı da ver. Mənim günün günorta vaxtı tumanla evə gəlməyə halım yoxdur. Başa düşdün məni. Vsyo, baba, sağa güvənirəm. Vsyo. Davay, davay, öpürəm. Qardaş, üzüldü, sayı telefonla danışırdım. Maşınla sarı, Neymətə məndən salam deyərsən. Ay, Rəsul, bəs şalvar? Yox, sən öl yox, sən öl deyirəm yox, ikimizin canı yox, mənim adım var, mənim sanım var, mən kişiyəm. Hə, ona görə demirəm, deyirəm Bakı malına oxşamır, ona görə. Hə, ona görə, hə, bu, Bakıda satılmıram bundan. Hə, təmiz sex malıdır, Moskvadan göndəriblər. Şey, qulaq, Neymətin yadına salma, yaxşı, da öpürəm. Hə, danışıq, necə baş verir? Necə baş verdi deyəndə ki, məhli bu oğurluq deyib ki, mən özüm də bilmirəm bunu kim eləyib. Mənim heç nədən xəbərim yoxdur. Siz demədiniz ki, get tutun al. Mən də bu alışaq tütünlərindən istəyirəm də, yəni o müştərilər ondan çox istəyirəm. Elə zəng vurdum bu alışaq tütünlərinin baş ofisinə. Yüksək surətli çatdırılma ilə gətirdilər bura. Mən də bütün 151 dənə çeşid götürdüm onlardan. 3-4 dənə yoxa 151 dənə çeşid. Hamısı düzdüm vitrinə. Kreditlərə satırdım. Akşama kimi ona gəlirəm, buna gəlirəm. Alıveri də babak gedirdi. Tüstü bürümüşdü obyekt. Heç də gördüm kredit çoxdur, mən də yoruldum da. Çünki obyektin qapısını bağladım, getdim evə. Görürəm ki, 151 dənə çeşiddir, 10-15 dənə tutum qaldı. Oğruyuk var arasında. Kim oğruyuk? Mən də bilmirəm da kim oğruyuk. Olan açarı səndən başqa kimdə var? Köməkçimdə. Köməkçin səndən cazə istəyirə bilər ora? Bəlkə də girə bilər, yəni oğruya da bilər. Üstünə atmıram, ha? Yəni mən elə xəsiyyət yoxdur, mən kişiyəm, üstünə atmıram. Bu sənə ola bilər də, yəni belə. Yaxşı, polis gələcək, polisə danışasınlar. Polisə deyibsiniz, çox səhv eləmişsiniz məlum. Məncə bu işə polisi qatmayıb, özümüz öz aramızda həll eləyərik, taparıq. Həll elə, necə saxlamaq lazımdır? Neçə saat vaxt lazımdır deyəndə ki, mənim buz burada əhmətlidir, geyib evdən gətirəcəm abısını. Nə evdən? Yəni, deyirəm, bu oğrular mənə konum atdılar ki, gəl bizi əhmətlidən götür, apar bir polisə. Hə, oğrular özlər konum atdılar, hə. Məncə, səndə şübhələnəm. Bəli, siz düz edirsiniz məndə şübhələnəsiniz, çünki mən loxam. Bunu oğrayırsan, adam kimi oğrada. Onun gözümü yandırdım, amma söz deyirəm, nə baxsa tutuzduracam. Məni bağışlayın, mən bu dəfə oğurluğu yaxşı eləyəcəməmişəm, amma gələn dəfə bunu elə eləyəcəm ki, heç xəbəriniz olmayacaq. Yeşin yıx, cəhənnəm var, hə, burda? Problem yox, mən cəhənnəm olaram. Bu da? İkiniz də! Başla. Həcəm, neyinirsən orada? Mama ilə babanı istəyəm, Fransa göndərmək. Trevla baxıram, biletlər 800 manat, 900 manat. Ay, dünyadan bir yerə. Ay, texnologiyadan, sivilizasiyadan, nəsə də ondan uzaq olan adam. Mən sana kesən dəfə nə dedim, ha? Demədim ki, bir bilet axtaranda gəl bir məsuliyyətdə. Mən sana dedim, axı, o aviasiyos nöqtə az var. Girirsən ora, belə zarafat görürük. Yüzdən çox dünya getdiyindən iş bildikləri var. Orada onlar yazıqlar da məsləhət görüblər ki, harada ucuz bilet var, nə bilim, harada əldə eləmək olar. Özə limon vaxtda girib baxmaq olur. Sənin o 800-900 manata tapdığın bilet bir də görünür, orada çıxdı 450 manata, 500 manata. Ay, nasıl çox sağ ol, mən biləyəm ki, sənin işin əlmanını da biləsin, sənin babamın da. Dəyməz-dəyəm, sən yenə mamadan demədə biz bunu eləmək üçün 500 manata almışıq, oradan da 400 manata eləmək bizim zalanımız olsun. Ayıb olsun. Hazırda biz Azərbaycanın ən böyük toptan və pərakəndə telefon aksesuarlarının satış mərkəzi olan Body Home mərkəzindəyik. Gördüyünüz bu mağazada bütün telefon aksesuarları orijinal və keyfiyyətlidir. Mobi Home mağazalar şəbəkəsinin əsas mərkəzi 28 mayda yerləşən Mobi Home mağazası sayılsa da Yeni Yasamalda və 7-ci mikrorayonda filialları var. Və ən əsası bütün Mobi Home mağazalar şəbəkəsində Bütün filiallarında ayda cəmi 4 gün, hər həftənin bazar günü ay 11 AirPods-lar cəmi 13 manata. Əziz dostlar, gördüyünüz kimi biz hal-hazırda Gəncə şəhərində yeni istifadəyə verilmiş Patrisiya Nail Akademiyasının açılışındayıq və bu mərkəzdə nələr var, onları Xana xanım sizə desin. Kuraman xanımın rəhbərliyi altında bu mərkəzdə dırnaq qaynağı var, tipsi qaynaq var, forma gel var, şırlaq var, pizikür var, manikür var, kipri qaynağı var, permanent var. Deməli, bu akademiyada, bu mərkəzdə Kuraman xanımın rəhbərliyi altında təhsil alan hər bir tələbə 10 gün ərzində bütün tələbələr olurlar usta, əsr usta. Profesional usta. 10 gündən sonra nə alırlar? Sertifikat.
Sertifikat alınır. Bəli, həmin sertifikat da dünyanın bir çox ölkələrində keçərlidir. Nəzərinizə çatdıraq ki, əziz izləyicilər, Patricia Nail'in öz brend məhsulları var. Bunlar satışda da var, amma harda satışda var? Təbii ki, Gəncə şəhərində yerləşən Gəncə kosmetik mağazasından Patricia Nail'in öz brend markalarını əldə edə bilərsiniz. Deməli, nələr var? Gellər var, kamuflaj, primer var, ürəyiniz nə istirdiyinə aid hər şey var. Xoş gördük. Evlisinizsə balalarınızın xoşluğuna gələk. Xeyr, evli deyim. Sizin kimi bir gözəl xanımın bu zamanədə ər tapmaq biraz çətin məsələdir. Amma mən sizi üzməyim. Yəni, mən özüm də subayam. Zəhmət olmasa siparişinizi buyurun. Hə, olar. Mən hardasa 60-70 yaş arasında bir xanım üçün, yəni həyatımda olan bir xanım yox, deyək deyək, baxın, subayam. Bir ətir istəyirəm. İlk öncə bunu qeyd edeyim ki, bizdə ətirlər 14 manatdır. Ancaq 2 ətir alacaqsınızsa 28 manat yox, 24 manat edəcəyiz. O 4 manat sizin büdcənizə ziyan olacaqsa, mən ödəyim onu, mənim üçün problem yox. Xeyr, bu sadəcə Kibel Parfum tərəfindən alınan bir kampaniya. Onda siz mənə xanım ətiri verin, zəhmət olmasın. Yəni, mən sabah da gələcəm, daimi bir müştəri olaraq. Birisi gündə gələcəm, dedim, ax, subayam. Küllü mənim bu gecə başıma. Getdim öz əllərimlə, maşının açarını verdim sənin o qardaşının dostu Fuada. Ay Rəsuli, o günü mənə deyirdin ki, mənim biznesim var, şirkətim var. Pulunu yığ özünə bir yaxşı maşın al da, bala oğlu. Ged o nənənə deyilən ki, Rəsul əsəbidir. Bu dəqiqə ortalıqda olan qovulluq pərdəsini aradan qaldırıb ağzına gələni deyəcək. Yaxşıdır Rəsul, əsəbləşmə. Həm də ki düz deyir də, biraz pul yığ, özünü sıx alarsın. Deyir, özünü sıxalarsan. Aa, mənim işim yox, gəlir yerim yox. Mən özümü nə qədər sıxsam da, patologu mədə bağırsağım birləşib qanaxma aparacaq. Lazım deyil, sən can, lazım deyil. Ən yaxşısı mamam dediyi kimi. Görək nəmətin işləri necə olur. Ay, sual, bak, onu gözləmək olar. Amma onu daha ayrı, yani bir yerə kimi daha. Yəni, mənim də səbrim daşıraq. Qardaşım da başa düşürəm, gözümün üstə yeri var. Amma bir yerə kimi daha. Eləyib axıra kimi eləsin. Sürprizdə görəm. Ha, şəpəşillər hardan gəlir çıxdı? Kül kimi sənədləri imzaladırdım, he? Gülən yalnızdan nə idi? Ya, başımdan nə idi, qulağımdan çıxdı. Görmədən ayağımdan nə idi. Hərdən görə seni, ha, bədbəxt. O biri hanı? O mənə dedi ki, bir də sizlə işləməyəcəm. Həm də Gülən səsi ona pis təsir eləyir. Birdən Instagramda bir şəkil paylaşıb, yazıb ki, həyatı necə dadmasızdır. Sən də oralarda sülərsən, hə? Yox, mən ancaq adına klasik olur. Neysə, kül mənim başıma, gör kimlə işləyirəm, neysə, 3-4 gün geçsin, gedə bir də dəyək ora, yoxsa şirkət bizdən qalığa düşəcək. Tamam. Sevir, sevmiş, sevir, sevmiş. Ay Şamil, dünəndən fikirləşirəm, ay oğul, deyirəm bəlkə sənə biraz pul verim. Klipdən zaddan çəkdirəsən. Axı səsin var, avazın var, gözəl göyçək oğlansın. Nə ki, yuxarılara apardılar səni də mən balam. Nə yaxşı olar, ay nələ, nə yaxşı olar. Nə qədər verirsin? 400-500 hələlik bəs eləyər də. Əslində bəs eləməz. Amma olar. Sənə bir iş olar. Görərsən hə? Də mən balam, bir olar. İş görərsən. Allah, bax, 5 dənədir. Get. Klipi çəkdir, amma gözləyirəm, ora-bura xəşkib alladmıyasın mənə. Narahat olma, sonra əlimdən qutara bilməzsən. Kül sənin yekə başına, ayrəsin. Kül sənin başına. Camaat nənədən pul divizini eləyir ya, sən də otur burada ağacın altında. Deyirəm, bəlkə gecə bu arvadı boğum. Mən yox, sonra vicdan əzabından ömrümün axırına ki. Vicdan cəhənnəmə, yəni tutub eləyərlər, baxma da bu məhkəmədə mənim o danışmağa halım yoxdur, nə bilim, peşmansan əməlindən, nə bilim, nə. Yox, bunu başını bıraxın, bu qəşək bir variant fikirləşmək lazımdır, bu nə şişyansın, nə də kəfaf. İşlət, işlət, başını işlət. Ay, Rəsul, hardasam, mamam gedir, gəy olasam. Gəldim, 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 gəldim.
Canaydın abi, bir tane gelmiştiniz, dağlardınız da hara gelsiniz? Yok hayrası, gedim. Ata yurdum olsa da, ana yurdum olsa da, kalanda özümü onlara ağır yük kimi hesap edirəm. İrəmin maman söz sordu ama... Hay canım. Hay, hey, heç nə. Şey deyirəm, abi, başına dönərəm. Mən əslində belə pismasın, sənin bir kürəkənin kimi ürəyimdən gəlir, aparım səni, ötürüm evə falan. Ama yenə deyirəm, o, sənin o oğlun maşinərimdən alıb deyəm, heç sürə aparamıram, əl qolum bağlanıb. Sən heç narahat olma, taksi çağırmışam. Hə. Özüm gedəcəm. Ha, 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 problem yoxdur, yaxşı yol, yaxşı yol. Gözləyirik həmişə. Tam, heç utanmıyor, bu yukarı söz soğuşdurum mənə. İki. Başım, nə sayırsan, aylə? Püşürüz. Püşürüz. Hə, heç bir şey, sən denən də, hə. Denən Rəsul deyir ki, o klipi versinlər Aygün Kazımovya, problem yoxdur. Da ödənişini götürmüşəm. Hə, hansı müğənni? O, onun adını çəkmə mənim yanda, yaxşı. Denən Rəsul deyir ki, sənə çəkdiyim əziyyətlə bir burnundan gəlsin. Bak, elə beləcə də denən. Davay, yapıram. Vayaz nə? Sən elə danışsan ki, elə bir ki, neçərin frazı söylesən. Ay Şamil, belə xətrinə deyməsə, sənin yezinə deyə müraciət etdiyin bu şəxsiyə az işlər görmür, çox partdan işlər edir. Sənə bir dəyə partdançı da olub, o da xalam qızını alıb gətirib bu evə qəmiş olmalı. Gülməlidir, gülməlidir. Doğrudan gülməlidir, amma mən həqiqətdən danışıram da, mən işdən danışıram. Yəni, mənim bu şov biznesdə, bu sənətdə, yəni, mən belə olmağıma baxmayayım. Çox əziyyətim olur. Nə əziyyətin olur ki sənə? Maraqlıdır danışım. Danış, danış. İndi siz də özgəsi də özsiz də. Deməli, bir dəfə. Sənə! Ayəsi, sən belə işlərin nə var, ədim mi? Sən əməlli başa atı oynadıb sanki. Əməl verəmirmişdiniz, hə? Şov biznesin altında, biləm üstündə. Hələ bir dəfə də bunu demədim sən. Bu Talib Taliyev var, hə? Hə, hə, Taliyev, hə. Bu bir dəfə gəldi mənim ofisimə ki, mən Ay Rəsul. Səhv eləmirəm, sən ya 400 manatı var idi, ya 500 manatı. Nə qədər idi? 500 manat. Hə. Bir də ki, mən oradan biləm. Təxmini dedin də, yəni təxmini dedin də, bu 500 manat əlində pul var idi, Ay Rəsul, mən klip zat çəkdirmək istəyirəm. Belə baxdım pula, baxdım talıma, dedim, yox, nəsə eləmək olar. İnanın mənə, 500 manata, 5 etcə, damlıya bir dənə klip, sonra getdi yolu. Abi, Talib döldüm, ayo. Talib dedin, nə? Talib dedin. Hə, da, Taliba, hey Taliba, Taliba bir dənə klip, Tava ilə də işləmişik, yəni ona görə qarışdırdım, hə. Damlıya bir, Taliba bir dənə qəşək klip, klip patlattı, YouTube-da bir günə 1 milyon baxış. Patla deyil, onunla da çəkdi. Adını denən yazıq, görək hansı klip. Adı ki, denə bir YouTube-da baxaq görək, yəni. Adı, şey də bu, elə bil ki, o yoxdur, YouTube-da yoxdur. Hə, o elə bil ki, klipin səhərsiz günü, o 1 milyon olandan sonra. Talibin əli nəyəsə dəydi, sildi onu. Sildi, sonra da həvəs olmadı bu. Nəyə gəldim, mənə deyir ki, Ay Rəsul təzidən çəkək, nə bilim, 2 qat pul uzadır deyirəm. Dedim, yox, Ay Talib, məndən incimə. Hə, eləyə bilməm də, məndə ki, o həvəs yoxdur. Ay Yəzlə. Hay Can. Əslində, indi... Yəni, sən danışmağından belə çıxıb ki, neçə illərdir bu şov biznesdə olmuşsan, altın üstünə çevirmişsən, sütun altına çevirmişsən. Təbii ki. İndi qəbul edirəm. Yəni, mən haradasa cibimdə 500 manat pul var. Bilirəm. Adam üstündə. Sonra da üstündə. Yox, onu deyməyəm. Yəni, baxanda bu adama belə, baxanda bilinir ki, bunun cibində bir 500 manat var. Yanıma gələlmək falan. Mən əvəz yerə deyəmədim, amma neçə ildə burada əziyyət çəkirəm. Mən insana baxan kimi bilirəm ki, yəni o nə işləm məşğuldur, cibində nə qədər pul var. Baya başa, bu məsələsi, bax səhə baxanda mən bilirəm hər şeyi. Bilirəm ki, heç alt paltarda geyinməyibsən. Yəni o qədər kasıbsan, başa. Hə, bax, yəni elə. Hə, nəsə, deməli, bir 500 manat pulum var. Aha. İndi bilirəm, yəni buna heç neyləmək olmaz, amma ki, nəsə bir şey eləmək olar da, yəni indi sənə müğənləri qabığa çəkibsən. Şamil, bir sənətə qadaram, əslində vaxt həmin vaxt deyil, əvvəl nəsə eləmək olurdu.
Amma indi də problem yoxdur. Yəni sən o 500 manatı belə bir simasın mənim sayəmdə qəşəng yerlərə xərcləyə bilərsən. Yəni qəşəng rasxodlu eləyə bilərik. Nə qədər çıxardırlar yoldur? İndi sən narahat olma. Dəcə indi mən biraz məsləhət məşvərət eləyək. Mən sənə hamısını addən deyəcəm. Qəşəngcə səni bu sənəddə partladacaq. Şunu alındım. Yaxşı. Mən indi gedim 2 dəqiqəlik, şimdə qayıdıram. Yaxşı. Sən o pulu xərcləmə ha. Yəni yenə deyirəm, bu sənət adamları mən neçə ildir işləyirəm bilirəm. Sənət adamları sağa da pul xərcləyir, sola da pul xərcləyir, axırda sənətə pul qalmır. Ona görə o pulu özündə saxla. Mən sənə deyirəm, yaxşı. Gəl məsələn. Qadan alaram. Yəni lazımdır, lazımdır. Al sən sən. Əfram. Mən gedə bilərəm də qabaq oxumadan. Hə, bu gedərsən. Səndən artıqlar mı gedir? Almışıq məsti xumlu. Ayrəsən. Eşitdim ki, xalam oğlu Şamilə demişsən səni məşru eləyəcəm. Eləmədə xahiş edirəm. Sənə demişəm axı onunla işin olmasın. Bizim nəsillə işin olmasın. Get kimə sadaçdan satar. Bəsdir də. Haydi, sən elə danışdın ki, mən özüm özümə ölüm cəzası verməyəcəm. Mən oğruyam, mən maşinlikəm, mən kriminalistəm, mən nəyəm sənətçiliyim? Başa düşəmi maşinlik deyilsən. Sən şov bizneslə nə əlaqən var axı? Sağ ol, əlaqə deyəndə ki, özün də yaxşı bilsən ki, mənim Maral Tahir qızından tutmuş, Elariz Məmmədoğluna kimi hamısından şəklim var. Özdə dəşək, belə, belə, nə bilim, serfizat. Yəni, bir də ki, ay bəyəm, bax, ürəyinə başqa şey gəlməsin. Bunu qeyd edirəm, öz aramızda qalsın. Sənin Şamil xalan olursa, belə sifat, mənim də bir hissəm sayılır, mənim də bir param sayılır, düzdür mü? Səsi var, istedadı var, musiqi təhsili var, savadı var, düzdür mü? Ha, niyə belə pis basın, istedadı olmayanlar qabağa getsin, Şamil qabağa getməsin, ha? Ha, mənim də bir canım yanır da, mənim də ürəyim yanır da. Ona görə demişəm, əlimdən nə gəlirsə eləyəcəm, kimdən tanışdığım varsa ona calayacam, nə bilmək, səhnələrə çıxardacam, verişlərə çıxardacam, yəni əlimdən gələni bacardığım qədər eləməyə hazıram. Can, ayrəsi ol. Cana yazdım. Yəni, mən bunu səhət edirəm. Sən demə, mənə fikirləşirmiş. Mən də elə bilmişəm ki, mənə istifadə eləyir. Mənə hərəsi ol. Azizim, səstə məni, səstə məni, səstə... Ey, bir saxladan nə qədər oxuşsun. Bütün gün o başa yorulmursan sən. Qulaq az, ya Bəhməd, elə biraz vaxtıma gedin, vaxtımı səndən öldürüm. Bir baxma da, bir 3 ildir qohumuq, ha? Hə, nə qarıq, nə yazıq, hə? Mən istəməsək deyin də qohum olmuşuq, hər nəysə. Neçə vaxt səndən bir söz soruşmaqsın? Bu sazdır, şeir deməkdir, bu aşıqlıqdır, bu nəsilliklə gələn bir şeydir, yoxsa sonradan... Yox, nə nəsil ya? Hı. Cavan uşaq idim, qaqa. Pul yox, iş yox, güc yox. Məni evləndirdilər cavan yaşda, başımı bağladılar. Evləndən sonra yenə iş güc olmadı. Sən elə o 4-cü uşağın olanda mən bildim ki, konkret işin yox. Hə, adam sən adam balasın, söz danışıram, mənə bir qulaq atsın, qulaq as. Qulaq səndir, söz. Hə, pul yox, para yox. Hət, görüm neynim, dedim, qoy, muskatlara getdim, o vaxt toylara baxdım ki, ələ pul paylayırlar toyda. Ay, bir şirmanın vaxtını yadına gəlirmi? Canım sağ desin, hə, mən də getdim, dən nağara aldım, ayqa. Nağarayı aldım, kaka səmin gün toya çağırdılar məni. Getdim toya, əli mahnı çalıyor, nə yerdim, mən də gözüm yol çəkir. Elə gözüm yol çəkəndə, sən demə, yarım saat gəlinə batıyır. Bunu bək görməlimi. Biliyorum üstümə qaçıb gəlir, nə tər başıma qoysa nağarayı, bir ev dövdən sonra çıxanmaz. Nağaranın başına. Hə. Belə yerlərdə bu toydur, məclisdir, mən də məclis adamı yanında diqqətli olmaq lazımdır. Sonra nə vardı? Ay, heç nə, sonra getdim, qarmon aldım. Evdə bir kirək qızı var idi, apardım, satdım, qarmon aldım. Başladım yenə toya getməyə. Toya gedəndə, axşam bəyinə gəlin yola sandı, vağzalı çalınmıyormu? Qapıya çıxandı, vağzalı sandı, prosto mən zarafatı gülmək xatirinə dedim, nana, bütün gün işləyirik. Zarafatı qatirinə dedim ki, qanqa gedir, yolun açıq olsun, nana, köməsə lazım olsa xəbər eləyin. Bu da çöndü, elə sən demə səhv başa düşür, armonu başıma nə tər qoysa bir həftə akardiyon səhv çıxardı edim evdə. Yox, indi o pis deyim səndən, yolu hər adam başqa cür yolu. Zarafatı deyim mənə. Hə, yox, belə yerlərdə mən yenə deyirəm, diqqətli olmaq lazımdır. Saza nə təcəldin? Ay, sonra getdim klarnet aldım. Dedim, yaxşı olan elə, toyda elə klarnet aldım. Toyda elə quşdadığın, onun ki, mən bilirəm. Dəy də gəldi klarneti. Qaçma vurdu. Bu heç inandırıcı olmadı, amma nəyəsə, vurdu başına. Görün başıma vurdu. Hadi, məlum məsələdir. Sən ümumiyyətcə, yəni bu şeyləri öyrəni, yəni belə bir sıxmasın, toyun, məclisin qayda qanunu bil. Sazın ağardın bə? Heç nə, getdim, sonra saz aldım,
daxili kreditlə ayrı 75 manat. İndi öyrəndən öyrənə-öyrənə gedirəm, toylara gedib 5-10 manatımı qazanıb dolanıram. Hə. Evdə uşaqları dolandırıram. Sən biraz öyrən, qoy mən sənin bu xalan oğlu uşağını bilə qəşəkcə bu sənətdə partladım. Hə. Sıra sağa da gələcək, mən arxama yaxşı. Hesablar, kliplər çəkəcəm. Təbiətin dağların döşündə oxuya-oxuya. Sağ qurban olam, narahat olma, narahat olma. Sən söhbət elə gəlirəm. Bəs söhbət elirdi axı, hə? Yemirəm. Qızıl üzüyüm itib. Üzüyü itmisən? Antikvar bir üzüyüdü. Baban Rusiyadan almışdı. Qiyməti də 2500 manat. Ay, fisyon, narahat olma. Danışmışam, hə. Deyirəm 2500-ə antikvar, hə. Sat getsin, dəyər dəyməzinə.